Ben de Genemet Bey, etiraf edeyim ki bizim özümüzün de hoş bir sürpriz oldu çünkü Halk Cephesi Partiyası'nın bir neçe iş fasleden sonra geçirdiği Ali Meclis'in sesyasına oldukça büyük bir dikkat oldu. Hem sesyanın özüne hem orada benim çıkışıma ümumiyetle bu sesyadan olan videolara muhtelif platformalarda birlikte bilirsiniz ne kadar olup bakış. Milyon yarımdan artık. Bu gayri adi derecede bir marak göstericisidir bu. Ve bu neyi gösterir? Bu bir taraftan onu gösterir ki, Azerbaycan hükümetinin ülkeni muhalefetsiz koymak arzusuna Azerbaycan halkı şerik değil. Azerbaycan halkı gerçek alternatif aktarır. Ve bu gerçek alternatifi gören kimi, onun faaliyetini gören kimi ona marak yaradır. Demek bu Azerbaycan halkının üç növbədə bu ilkisidir. İkincisi bu onu gösterir ki, bizim ülkemizde demokratiyanın azacıq elementleri olsa biz ölkədəki status quo'nu necə dəyişərik? Baxın, tez-tez mahiyyətini axıra qədər dərk etmədən suallar verirlər. Bəzən irad bildirirlər. Məsələn, Türkiyə ilə bizi müqayisə edirlər. Türkiyədəki müxalifətlə bizi müqayisə edirlər. Mən tam məsuliyyətlə deyirəm. Türkiyədə, hələ Türkiyədə, Türkiyənin də demokratiyası qüsursuz deyil. Amma hətta Türkiyədə müxalifətin malik olduğu imkanlar, hüquqlar onun 50%-i bizdə olsa biz çoxdan bu hökuməti məğlub eləmişdik. Tam məsuliyyətlə mən bunu deyirəm. Və indi Azərbaycan xalqı da gördü ki, balaca bir 150-200 nəfərlik zal bizim istifadəmizə verildi. Hansı ki bizim ofisimiz olmalıdır, niyə olmamalıdır? Əvvəllər də olub. Biz siyasi partiyayı qanunla fəaliyyət göstəririk. Biz bu hökumətə alternativik. Bizim də hüquqlarımız var. Özlərinin hələ o mürtəci qanunlarında da yazıblar ki, biz ofislə təmin olunmalıyıq. Və bizim fəaliyyətimizə imkanlar olmalıdır. Amma uzun illər ərzində olmayıb. Biz bir dəfə neçə ilin başında toplana bildik və ölkədəki vəziyyəti dəyişdik. Gündəmi dəyişdik. Gündəm oldu bizim tədbirimiz. Əlbəttə ki, bu onu göstərir ki, Azərbaycan müxalifəti bu məhdud imkanlarla, bu sıxışdırılmış vəziyyətdə də gündəm yarada bilir. Onun xalqla bağları möhkəmdir. Və nəhayət bu böyük tamaşaçı, izləyici maraq onu göstərdi ki, biz gerçəkdən də xalqı təmsil edirik. Bizim danışıqlarımız, bizim leksikonumuz hansısa bir şəxsi maraqlar üzərində deyil. Biz öz maraqlarımızı, şəxsi, korporativ, partiya maraqlarımızı yox, millətimizi təmsil edirik. Bizim dediklərimiz hardasa millətimizin əksəriyyətinin ürəyindən gələn sözlərdir. Biz millətimizin sözçüsüyük. Ona görə də bizim danışıqlarımız, oradakı çıxışlarımız heç başqa ölkələrdə də yoxdur, bizim ölkəmizdə də yoxdur. Bir partiya məclisindən gedir söhbət, amma partiya məclisində olan çıxışlar və o partiya məclisi haqqında məlumatlar ölkə əhalisinin mütləq əksəriyyətini maraqlandırıb. Nəyə görə? Çünki ölkə əhalisi öz marağını görüb o çıxışlarda. Ölkə əhalisi o partiyanın fəaliyyətində özünün marağını görüb. Bu çıxır ortalığa. Qaldı ki, sizin sualınızda olan o təhlükə ilə bağlı mən də rast gəlirəm. Belə sosial şəbəkələrdə də, hətta partiya daxilində də yarı zarafat, yarı gerçək müzakirə edirlər ki, yaxşı bu Ali Məclisin sesiyasına hökumət balaca bir yer ayırdı neçə il mübarizədən sonra və Xalq Cəbhəsi çox ciddi şəkildə bu məsələdən istifadə elədi öz təbliğatı üçün, öz mesajlarını Azərbaycan xalqına çatdırmaqdan ötürü. Əgər qurultaya yer verilsə, hökumət narahat olmazmı ki, qurultaya imkan verilsə, Xalq Cəbhəsinin təbliğatı daha da yaxşı gedər. Hökumət narahat olmağına olacaq. Amma bilirsiniz, əziz həmvətənlər, bu məsələ iki tərəfli məsələdir. Hökumət yer verməsə də narahat olacaq axı. Hökumət indi məsələn biz bu yeri necə alırıq ki? Özü də deyim ki, birinci dəfə deyil ki, məsələn biz bundan əvvəl axırıncı dəfə zal tədbir eləmişdik 2018-ci ildə, ondan əvvəl 2015-ci ildə, hətta bir ara məhsul stadionunda böyük mitinglər də eləyirdik. Yəni Azərbaycan hökuməti nə qədər repressiv olsa da, Azərbaycan müxalifətinə qarşı nə qədər qəddar olsa da, amma Azərbaycan hökuməti də hətta məcburdur ki, dünya birliyini biraz nəzərə alsın. Ona görə də həmin o dünya birliyini nəzərə alaraq 2-3 ildən bir bizim üçün belə zal tədbirlərinə həmişə imkan verilir. Bu birinci dəfə deyil. Yəni bu dünya birliyinin həm də baskısının nəticəsidir. Baxın, Avropa Parlamentinin qətnaməsi, Dövlət Departamentinin hesabatı, Venesiya Komissiyasının, ATƏT-in hesabatları Azərbaycan hökuməti indi çətin bir seçim qarşısındadır. Deməli, əgər yer versən qurultayı keçirməyə, hansı ki borcudur, birbaşa borcudur, qanunlarla onun üzərinə götürdüyü vəzifədir. O zaman bəli, biz
siyasi partiyalar haqqında qanuna uyğun olaraq qurultayımızı keçirəcəyik və bu əlbəttə ki partiyamızın təbliği üçün də müəyyən bir belə deyək effekt verəcək. Təmərə verəcək. Azərbaycan hökuməti bunu gözə almalıdır. Çünki əks təqdirdə tutaq ki əvvəlki illərdə olduğu kimi yenə də yer verməli. Verməyə bilər. O zaman nə olacaq? Birincisi təbliğatı baxımından uzacaq. Deməli rəsmən artıq hamı etiraf eləyəcək ki Ali Məclisin yaratdığı rezonansa görə hökumət qorxdu, qurultaya yer vermədi. Belə deyəcəklər yoxsa yox. Yəni nə fərqi oldu ki, ya qurultaya keçirib ondan biz partiyamızın müəyyən belə deyək reytingini artırmaq üçün istifadə elədik, yaxud da hökumət rəsmən etiraf eləmiş olduğu ki, biz bu partiya ilə hətta bu vəziyyətdə də rəqabət apara bilmirik. Onların sadəcə nəinki meydanlara çıxmağına dözə bilmirik. Hətta bir 500-600 nəfərlik zalda toplanmalarını da gözə ala bilmirik. Biz onlarla yarışdan qorxuruq. Bunu demək məyər hökumətin xeyrinədir ki, hökumət bunu deyəcəksə, bu da bizim prinsipcə xeyrimiz olacaq. Əgər ictimai rəy yolunda mübarizədən söhbət gedirsə. Sonra nə olacaq? Əgər mani olacaqlarsa qurultayın keçirilməyinə, nəyə görə qurultay keçirmişsiniz, iradını bizə tuta bilməyəcəklər. Çünki təzə qanuna salıblar ki, hökumət hətta partiyaların vaxtında qurultay keçirməsinə də nəzarət edəcək. Yaxşı, biz indi qurultay keçirmək istəyirsən, qoymursan. Sonra da necə deyəcəksən ki, niyə qurultayını vaxtında keçirmirsən? Deməli, bu argument də əlindən çıxdı. Bunu da eləyə bilməyəcəksən. Və nəhayət, beynəlxalq reaksiyalar, gördünüz ki, bütün beynəlxalq reaksiyalarda bir məsələ əsas o altı cızılırdı. Ölkədə tək partiyalı sistemi olmamalıdır. Siyasi pluralizmin təminat verməlidir hökumət. Siyasi pluralizmə təminat verməlidir. Siyasi pluralizm nədir? Yəni Azərbaycan hökumətini dəstəkləməyən partiyalarda mövcud olmalıdır. Onun indi öz ətrafına topladığı, mən o epitetlərdən istifadə eləmək istəmirəm. Özünün idarə elədiyi, adını müxalifət qoymuş, amma hökumətin idarə elədiyi partiyalardan söhbət getmir. Rəsmən ona qarşı müxalif mövqedə olan partiyaların bu ölkədə yaşamaq haqqı olmalıdır. Və sən beynəlxalq öhdəlik götürmüşsən bununla bağlı. O zaman onun da izahatını vermək çox çətin olacaq. Və nəhayət, açığı biz indi elə bir mərhəliyə qədəm qoymuşuq ki, bu Ermənistanla beynəlxalq rəqabət müstəvisində, bu ölkənin daxilində demokratiyanın əleyhinə, insan hüquqlarının əleyhinə atılan hər bir addım həm də olacaq anti-milli addım. Niyə görə? Çünki artıq məhz Ermənistan öz təbliğatında bundan istifadə edir. Bilirsiniz, indi Rusiya-Ukrayna savaşına görə daha o öz müqəddəratını təyin etmək, tarixi torpaqları qaytarmaq kimi avanturalar dünya tərəfindən qəbul edilmir. Çünki Rusiya o argumentlərin hamısını rüsva eləyib, gözdən salıb. O tarixi torpaqları qaytarmaq deyəndə Rusiyaya da düşür. Öz müqəddəratını təyin etmək deyəndə Donbassdakı separatçılar Ukraynaya qarşı mübarizəsi yada düşür. Ona görə də Ermənistan rəhbərliyi o çox bilmişlər də leksikonu dəyişiblər. İndi hüquq və azadlıqlar təhlükəsizlikdən danışırlar. İndi artıq onlar rəsmi qaydada eləmirlər bu separatçılığı. Ona bir don geyindirib hüquq və azadlıq davası kimi təqdim eləmək istəyirlər dünyaya. İndi əgər ölkənin real müxalifəti bu şəkildə çıxışdırılacaqsa, qurultay keçirməyə belə imkan verməyəcəksənsə, sən necə ermənilərlə mübahisədə, hansı argumentdən istifadə edəcəksən? Onlar amma bu argumentdən də istifadə edəcək Azərbaycan dövlətinə qarşı. Ona görə də, əziz həmvətənlər, hesab edirəm ki, əlbəttə ki, seçim hökumətindir. Bilirəm ki, onlar üçün asan seçim deyil. Tam məsuliyyətlə bildirirəm ki, əgər Azərbaycan iqtidarı siyasi rəqabətdən qorxduğu üçün Xalq Cəbhəsi Partiyasının növbəti qurultayına mani olacaqsa, yer ayırmayacaqsa, bu təkcə Azərbaycan Xalq Cəbhəsi Partiyasına və müxalifətə pislik etmək olmayacaq. Bu, Azərbaycana pislik olacaq. Azərbaycan hakimiyyətinin həm də özünə pislik olacaq. Özü artıq Azərbaycan cəmiyyətinin qarşısında da uduzmuş vəziyyətdə qalacaq. Necə bu cəmiyyətə izah eləyəcək ki, o bu qədər sıxışdırdığı, bütün resurslardan məhrum elədiyi bir müxalifət partiyası ilə hətta bir zal şəraitində də rəqabətdən qorxur və necə beynəlxalq aləmə izah eləyəcək ki, Azərbaycanda sözünü deyən gerçək müxalifətə qarşı bu qədər dözümsüzdür. Azərbaycan müxalifətini hətta zal tədbirlərindən də məhrum eləyir və sonra da bütün dünyanın qarşısında necə özünə bəraət axtaracaq,
Ermənistanın təbliğatının qarşısına hansı argumentlə çıxacaq? Ona görə də hesab edirəm ki, Azərbaycan hökuməti bu səhv addımı atmamalıdır. Bəli, gözə almaq da çətindir olaraq bizim qurultayımızı, amma nə qədər çətin olsa da başqa variant yoxdur. Onu gözə alsınlar. Nəinki özlərinə də, Azərbaycana da pisliyə edib, Azərbaycan Xalq Cəbhəsi Partiyasının qurultayına bundan sonra da əngəl olmaq.